Oranın öz yeməkxanası var. Böyük yeməkxanası var. Yeməkxanası var və yeməklər də məhkumlara verilir. Mən özüm şəxsən özümü sığortalamaq üçün öz səhiyyəmi düşünərək mən mütləq hər həftə görüşə çıxıram, evdə bişirilən yeməyi yeyirəm. Çünki mənə kənar şəxslər tərəfindən verilən yeməyə mən etibar eləmirəm. Çünki hər şey yeyə bilərlər, yeməyə nəsə qatıb mənə verə bilər. Ona görə də mən tam kənara çəkilib, belə deyək də, öz yeməyimi, öz oturuşumu, duruşumu, hər şeyə fikir verən adamım. Yəni, yemək barədə məhkumlar əgər kimsə çətinliyi varsa, oranın yeməkxanası var, sərbəst şəkildə gün ərzində 3 dəfə yemək yeyirlər. Və narazıçılıq mənim onu deməyim biraz düzgün deyil. Əgər o narazıçılıq varsa, mütləq digər məhkumlar tərəfindən də o narazıçılıq bildirməlidir. Necə ki, hər bir insan özünə görə cavabdehdir. Mən də özümə görə cavabdehəm və mən ancaq özümlə bağlı nəsə sual varsa, onu cavablandıra bilərəm. Belə digər yerini deyirəm, əgər müəssisədə hansısa problemlər varsa, əgər bizim əlimizdən gəlirsə onu düzəltməyə, o problemin üstünü qabartıb həll eləməyə, biz onu əlimizdən gələn edirik.